Deməli, hal-hazırda bundan bağlı müzakirələr gedir. Bizə belə məlumatı verdilər ki, yəni bu axşam məsələ həll olunmayacaq. Əlavə vaxt istədilər. Yəni mən bütün kontaktlarımı onlara təqdim etdim və bir daha humanitar məqsədimizi, missiyamızı onlara bildirdik. Yəni Rusiya sülh məramlarının komandanlığına bildirdik. Yəni mənim mobil nömrəmi götürdülər. Yəni bir məlumat olan kimi mənə zəng edib bildirəcəklər. Və mən də bunu sizə bildirəcəyim. Çox təşəkkür edirəm. Nə qədər müddətdir, demədilər? Vaxt deyilmədi, vaxt qeyd olunmadı. Üzr istəyirəm, Ceyhun, bizim canlı bağlantıya qoşuluruq. Bəli, dəyərli Baktöv izləyiciləri, Qızılay Para Cəmiyyətinin nümayəndəsi sülh məramlarla danışıqların nəticəsini bildirdi və qeyd etdi ki, sülh məramlar tərəfindən Qızılay Para Cəmiyyətinin nümayəndəsinə bildirilib ki, bugün proses baş tutmayacaq və növbəti günlərdə, sabah bu bir gün və yaxud da digər günlərdə məhz humanitar yardımın baş tutmaması ilə bağlı məlumat veriləcək və bununla bağlı da elə özü də bildirdi. Onların mobil nömrəsini götürüblər və bunlarla bağlı, proseslə bağlı, gedişatla bağlı məlumatın veriləcəyi bildirilib onlara.